Salam əziz izləyicilər, bu gün sizlərə İsmayıl rayonunun Cülyan kəndində yerləşən bir evimizi təqdim edirik. Ev dağın ətəyində yerləşir, gördüyünüz kimi. Çaya 50 metr məsafədədir. Həmçinin çayın bir qolu da evin həyətindən keçir. Gördüyünüz kimi geniş, yaşıllıq bir həyəti var. Evin həyətində oturmaq üçün stol, stulu, manqalı, samavarı, şişi, hər cür şəraiti var. Həmçinin yerləmsəkdə uşaqlar üçün. İndi isə evin içərisini göstərəcəm. Ev iki otaq, bir kuxnya stolovadan ibarətdir. Bura evin zal otağıdır. Televizor, internet, hər bir şərait var. Bura evin birinci otağıdır. Evdə ümumilikdə 6 nəfər rahatlıqla qala bilər. Burası evin ikinci otağıdır. Burada sanitar qovşaq. Evin sifarişi üçün bizimlə əlaqə saxlamağınız kifayətdir.